Namazdan çıxıb söyüş söyür. Utanmırsan, sən indi deyirdin Allah, o ağzından Allah sözü çıxırdı. Çıxmırsan barda söyüş söyürsən. Deyirdin Peyğəmbər, Həzrət Əli, İmam Hüseyin, necə Hüseyin çıxan ağızdan söyüş çıxır? İmam Baqir buyurur, şiə odur ki, Allah'ı zikr eləsin, nalayiq söz ağzından çıxartmasın. Peyğəmbər buyurur, Allah bir neçə şeyə nifrət eləyir. Belə bizim dildə deyərik, zəhləsi gedir. Biri də söyüş çıxan ağızdır. Allah söyüş çıxan ağızdan nifrət eləyir. Və eyni zamanda Peyğəmbər buyurur, o ağızdan ki söyüş çıxır, Allah o ağızın duasını qəbul eləmir. Sonra deyirsən, nə oldu? Mən elə istəyirəm, Allah vermir. Ağzıma yiyəli gələ, sonra istədə, sonra Allah. Valideynin yanında heç kim nalayiq söz danışmır. Hətta böyük qardaşın yanında, hətta məsələn digər valideynlərin yanında, əminin, dayının yanında. 5 bayram bizdən böyük olanın yanında nalayiq söz danışmır. Nətər Allahın huzurunda danışır, heç narahat da olmur. İmam Baqir ağa buyurur ki, bizim şiyəmiz o da ki, elə ağzına gələni danışsın, sonra da yekə-yekə danışsın ki, yox, məndən yox deyə elə imamdan qabaq bütün dünyanı mən hazırlayacağım, sonra imam gələcək. Ay get sən ağzını düzəlt, sonra imamın gəlişi üçün çalışarsan.